Salam. Bugünkü dərsdə mən sizə danışacağam söz birləşmələri haqqında. Əvvəl söz birləşmələri haqqında ümumi məlumat verəcəm, sonra quruluş növləri, sonra isə məna cənləri haqqında danışacağıq. Söz birləşməsi 2 və daha artıq müstəqil sözün birləşməsidir. Müstəqil, yəni əsas nitq hissəsi olmalı, olmalıdır. Yardımçı nitq hissəsi olmamalıdır. Məsələn, maraqlı kitab. 2 dənə əsas nitq hissəsi. Söz birləşmələri ilə bağlı nələri bilmək lazımdır? Testin baxın cavablarıdır. İntonasiya bitkinliyi olmur, fikir bitkinliyi olmur burada. Bu cümləyə aid fikirdir çünki fikir bitkinliyi, intonasiya bitkinliyi cümlədə olur. Aslı və əsas tərəfləri olur. Hər iki tərəfi əsas nitq hissəsi olmalıdır. Əsas tərəfin iştirakına görə də söz birləşmələri ismi və feeli olmaqla iki yerə bölünür. Bir də söz birləşməsi sözə nisbətən daha konkretdir. Məsələn, bir var deyirəm ağac bu sözdür. Bir də var deyirəm alma ağacı. Hansı daha konkretdir? Təbii ki, söz birləşməsi, yəni alma ağacı. Sonra dedik ki, söz birləşmələri müstəqil sözlərin birləşməsidir. 2 dənə əsas nitq hissəsi olmalıdır orada. Burada məsələn, doğru, kimi, ilə bunlar nədir? köməkçi nitq hissəsidir. Qoşmadır. Ona görə bunlar söz birləşməsi hesab edilmir. Söz birləşmələrində birinci tərəf aslı, ikinci tərəf əsas olur. Bunu bir yəhtə saxlayın. 1A. 1 nədir? aslıdır. 1A-dan belə yadda saxlayım bunu. Aslı tərəfə həm də tabe tərəf deyilir. Əsas tərəfə həm də tabe edici tərəf deyilir. Məsələn, sarı paltar birləşməsində sarı aslıdır, paltar isə əsasdır. Sonra qeydimiz nədir? Olmaq getmək sözləri söz birləşməsi yaratmır. Məsələn, kömək etmək, yaxşı olmaq. Çünki burada bu bir əsas nitqisidir, bu isə köməkçi sözdür. Yəni iki müstəqil söz yoxdur burada. Ona görə biz bunları söz birləşməsi hesab etmirik. Söz birləşmələrinin quruluş üç növü var. Sadə birləşmələr var və mürəkkəb birləşmələr var. Sadə birləşmə təbii ki, nə olacaq? İki müstəqil söz olacaq. Məsələn, e götürək maraqlı gün. İki dənə müstəqil söz varsa, deməli bu sadə artıq söz birləşməsidir. Amma e, məsələn, onun yeni kitabı. Bu artıq nədir? Mürəkkəb söz birləşməsidir. Çünki burada 3 dənə əsas nitq hissəsi var. Boyaq dedim ki, olmaq, getmək sözləri söz birləşməsi yaratmır. Amma desəm ki, böyəyə örmət etmək bu artıq söz birləşməsi olacaq nəyə görə? Çünki bu bir əsas nitq hissəsidir, bu da bir. Bizə də lazımdır iki dənə əsas nitq hissəsi olsun ki, söz birləşməsi olsun. Bunu 0 götürsək belə burada iki dənə əsas nitq hissəsi var deyə biz bunu sadə söz birləşməsi hesab eləyəcəyik. Yəni mürəkkəb hesab eləməyəcək, amma sadə söz birləşməsi olacaq. Ümumiyyətlə biz danışırıq bu gün sizlə sərbəz söz birləşmələrindən. Sabit söz birləşməsi frazeoloji birləşmələrdir. E, bu isə sərbəz söz birləşmələridir bunlar. Frazeoloji lər yadınızdadır da məcazi mənalı feili birləşmələr idi. Məsələn, cinə atına minmək, qulaq asmaq və sair. Onların əsl əsas tərifi olmurdu. Onlar bir söz hesab olunurdu, bir sağ cavab verirdi. Ona görə də sərbəz birləşmələrdə belə deyil. Sərbəz birləşmələrinin 2 dənə müstəqil tərəfi var. Birinci əslidir, ikincisi əsasdır. Sərbəst söz birləşmələri əsas tərəfin iştirakına görə iki yerə bölünür: ismi və feili. İsimlər özü bölünür: təyini, qeyri-təyini. Təyinlər özü bölünür: 1-ci növ, 2-ci növ və 3-cü növ. E, qeyri-təyini və bir də feilli birləşmə. Gəl bunlar haqqında ətraflı danışaq. İsimi birləşmələri deməli bölündü 2 yerə: təyini və qeyri-təyini. Birinci danışırıq təyini birləşmələr haqqında. Təyinlər özü bölünürdü 3 yerə ağlar edir birinci növ ikinci növ və üçüncü növ. Birinci növün birinci tərəfi sifət və sayın suallarına cavab verir. Məsələn, 5 kitab. Neçənci növdür? Birinci növ. Çünki birinci tərəfi saydır. Sonra yaxşı insan Necə insans, yaxşı insan bud olacaq birinci növ, çünki birinci tərəfi sifətdir, necə suala cavab verir. Yəni birinci tərəfi təyin olur, birinci növ təyini söz birləşməsinin birinci tərəfi təyin olur, ikinci tərəfində hər şey ola bilər. İkinci növ təyini söz birləşmələrinin birinci tərəfi qeyri-müəyyən yərlik hal olur, ikinci tərəfi isə mənsubiyyət şəkilçili olur. Məsələn, uşaq səsi sinif rəhbəri uşağın hansaldadı qeyri müəyyən yəli hal, düzdür? Çünki nə artıra bilərəm bura uşağın, sinif hansaldadı qeyri müəyyən yəli hal. Çünki bura nə artıra bilərəm sinfin. Deməli, qeyri müəyyən yəli hal olanda olacaq ikinci növ tənli söz birləşməsi. Bunlar da onun mənsubiyyətidir. 3-cü növ tənli söz birləşmələrində isə birinci tərəf müəyyən yəli hal olur. Məsələn, uşağın səsi, sinfin rəhbəri burda olacaq müəyyən yərlik hal. Yenə bu bir tərəfində nə var? Mənsubiyyət var, o da öz yerində. Bəzən üçüncü növün arasında söz də daxil edilə bilər. Məsələn, sinfin sinfin, ə məsələn, gözəl rəhbəri. İkinci növün arasında söz daxil etmək olmur, amma üçüncü növün arasında söz də daxil etmək olur. Bunları eynanda cəmləndirmək də olur siniflərin rəhbərləri də deyə bilərəm amma ikinci növü eynanda cəmləndirmək olmur istisna atalar sözü də orada atalar sözü eynanda cəmlənən istisna deməli ikinci növ tərk söz birləşməsidir Sonra qeyri təyini söz birləşməsi, ismi birləşmələri nədir bəs? Əsas tərəfi adlarla ifadə olunur. Ümumiyyətlə ismi birləşmələrin əsas tərəfi nə ilə ifadə olmalıdır? Adlarla. Adlar deyəndə nəyə nəzərdə tuturam? Fəildən başqa bütün əsas nitq hissələrini, yəni isim, sifət, say, əvəzlik, zərf. Qeyri təyini birləşmələr də ismi birləşmənin növüdür, amma nə 1-ci növə uyğun gəlir, nə 2-ci növə, nə 3-cü növə, ona görə bunlara qeyri təyini birləşmələr deyirik. Məsələn, gözləri yağlı, vətənə sevgi və s. Feli birləşmələrinin əsas tərəfi felin təsriflənməyən formaları ilə fərqlənir. Yəni məsdər, fel isat, feli bağlama ilə. Məsələn, dərsə oxumaq nədir? Məsdər ifadə olunub. Dərsə oxuyan fel isfətlər, dərs oxuyanda feli bağlama ilə. İndi gəlin biraz testlərinə də baxaq bunların. Görək testdənə formada düşür. əsələm baxaq 2-ci e, suala. Hansı söz birləşməsində aslı tərəf hərəkətin zamanını bildirir? Aslı tərəf hansı idi? 1-ci tərəflərimiz. 1-ci tərəflərə baxmalıyıq. Zaman bildirir deyirsə, axşam oxuyanda, nə zaman? Axşam. Baxaq 2-ci sual, e, məsələn 3-cü suala baxaq. 1-ci tərəfi isimlə ifadə olunmuş söz birləşmələri. 1-ci tərəflərinə baxırıq. Burda gümüş, torpaq, dəmir sözləri isimdir, sifətləşib, amma yenə də nədir? İsimdir. Birinci əsasən tərəf sifətlə ifadə olunub. Yəni birinci tərəfi sifət olsun deyir. Siskinli hava. Biri üç əsas nitq hissəsinin ibarət söz birləşməsidir. Kimi qoşmadı, ən ədatlı, olmağı heç dedik söz birləşməsi hesab eləmirdik. Daha ədatlı cavab D variant. Şairin dedik şeirləri. Sonra məsələn biri sərbə söz birləşməsi deyil. Ə, sərbəst deyilsə deməli nədir? sabitdir. Yəni frazeoloji olanları seçməliyik. Can almaq, dil tökmək, E variantı. Bunlar frazeoloji, yəni sabitdir. Sonra hansı cümlə nümunədə söz birləşməsi yoxdur? Tarixi abidə, necə abidə? Bu birinci növdür. Qeyrətli oğul birinci növdür. Kəndə çatanda feilli birləşmədir. E, gözəl duyğu birinci növdür. Amma D variantında söz birləşməsi yoxdur. 17 söz birləşməsinə aid olmayan xüsusiyyət. Aslı və əsas sözlərdən ibarət olur, konkretlik bildirir sözlərin nisbətən, ismi və feeli olur, ən azı iki müstəqil sözdən ibarət olur, düzdür. Am bitmiş fikir, cümləyə aid bir fikir fikirdir. Yəni bitmiş fikri ifadə edə bilməyə söz birləşməsində yoxdur. Yəni biraz da ismi birləşmələrə baxaq. Məsələn, 3-cü sual. Hansı söz birləşməsinin yalnız bir tərəfi isimdir? Burda məsələn maqməstlərdir, dağda isimdir. Elə bunu götürə bilərik. Burda qızıl da isimdir, poezdan, yanğın təhlükəcəsi, bitki növü, danışıq tərzi hamısı isimdir burda. Sonra 5-ci suala baxaq. Aslı tərəfi sifətli ifadə olan ismi birləşmə. Aslı tərəfi deyirsə, yəni birinci tərəfi nəzərdə tutur. Birinci tərəfi nə deyir? Sifət olsun. Çevik alay, necə alay? Çevik alay burda sifətdir. Sonra 25-ci sual hansı sıradakı ismi birləşmələrin əsl tərəfinin müəyyən yəyəlik hala çevirmək olmaz? Elə A variantı idmanın zalı dilin qabiliyyəti deyəndə qəribə səslənir. Ona görə A olacaq cavab. Sonra feili birləşmələrdə gəlin baxaq. ha hə, burda. Deməli, ikinci suala baxırıq. Feli birləşməni müəyyən edin. İkinci tərəfdə dedik ki, məsdlər, felsət feli bağımlı olmalı idi. Məsələn, E variantı da. Aslı tərəfi hərəkətin obyektini bildirən məsdlər birləşməsi deyirsə, məsələn, D variantını çıxaq, B variantını çıxaq. A, C, E qalır. Obyekt dediyi üçün burda A variantı olacaq. Yəni tamamlığı olmalıdı da, bir tərəf tamamlıq olmalıdı. 4-cü sual. Fəeli birləşməni müəyyən edin. Dedim ki, olmaq, getmək söz birləşməsi yaratmır. Bunlar getdi. B variantı oxumaq. Sonra, fəeli birləşmələrin tabe edici, yəni əsas tərəfi nə ilə ifadə olunur? Fəilin təsriflən müəyyən formaları ilə. 9 tağdən nəndə fəeli birləşməsində tabe tərəf hansı xəslə ifadə olunur? Tabe tərəf, yəni birinci tərəf o da isimdir. Sonra Məsələn, aslı tərəf feldir, yəni birinci tərəf fel olsun deyir. Baxaq birinci tərəf C variantında yaşamaq sözü feldir.